Bilirsiniz mi? Bir kadının bedbəxtliyi nədir? Bir kadının bedbəxtliyi qarşılıqsız sevgidir. Bir kadının bedbəxtliyi sevgisinə naz edə bilməməsidir. Bir kadının bedbəxtliyi küstüm deyib üst çevirib gedə bilməməsidir. Bir kadının bedbəxtliyi öldü mənim üçün deyib öldürə bilməməsidir. Yoxdur mənim üçün, bitdi deyib bitirə bilməməsidir. Bir kadının bedbəxtliyi hər dəqiqə qorxu içində yaşamasıdır. Birdən onu incidərəm, birdən onu küstürərəm qorxusudur. Bir kadının bədbəxtliyi sevgisinin dəyərsiz olmasıdır. Ən acısı sonda dəyməzmiş deməsidir. Bir kadının bədbəxtliyi təkliyini bilə-bilə təklikdən qorxmasıdır. Bir kadının bədbəxtliyi bədbəxtliyini bilə-bilə boynuna almamasıdır. Bir kadının bədbəxtliyi olmayacağını bilə-bilə olacaq deyə özünü aldatmasıdır. Bir kadının bədbəxtliyi hamıdan gizli xısın-xısın ağlamasıdır. Həyat yollarında otsuz, alovsuz yanmasıdır. Bir kadının bədbəxtliyi gözyaşlarını içinə axıtmasıdır. Bir kadının bədbəxtliyi eşitmək istədiklərinə həsrət qalmasıdır. Bir kadının bədbəxtliyi yalandan gülməsidir. Qəlbən ağlasa da üzdə başqalarını güldürməsidir. Bir kadının bədbəxtliyi sevdiyini və sevgisini itirməsidir.